Fəxri Qaravul dəstəsinin rəisi Türkiyə prezidentinə raport verdi. Qaravul Farağat, sağdan qarşılamaq üçün. Qaravula! Oh! Cənab Türkiyə Respublikasının prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaravul düzülüb. Qaravul rəisi Mayor Quliyev. Türkiyənin və Azərbaycanın dövlət himnləri səsləndi. Prezident İlham Əliyev və Prezident Rəcəb Tayyib Ərdoğan Fəxri Qaravul dəstəsinin qarşısından keçdilər. Merhaba asker. Sağ ol. Nasılsınız? Sağ ol. Siz de sağ olun. Fəxri Qaravul dəstəsi hərbi marşın sədaları altında dövlət başçılarının qarşısından keçdi. Qaravul, Farağat, silahçı ilə, al, diqqət sağa.